Moskvadakı dəhşətli terrorla bağlı təhqiqat davam edir. Hücumun iştirakçıları ilə əlaqədə şübhəli bilinən azı 9 nəfər Tacikistanda saxlanılıb. Bu barədə Reuters Tacikistan xüsusi xidmət orqanlarındakı mənbələrinə istinadən məlumat yayıb. Saxlanılanların hamısı Vəhdət şəhərinin sakinləridir. Onlar düşənbəyə aparılıblar. Son məlumata görə Tacikistanda Novruz bayramında terror aktları planlaşdıran 15 nəfər də həbs edilib. Onların Krokus City Hall'da terror aktını törədənlərlə əlaqəsi yoxlanılır. Xatırladaq ki, hadisəyə əlaqədar Moskvanın Basmanlı məhkəməsi 7 Tacikistan və 1 Qırğızistan vətəndaşını 2 aylıq həbsə göndərib.